Çox hörmətli sədir, deməli vəziyyət belədir. Bilmirəm bu nədir, bəlkə də gülməlidir. İstəyirəm bugün burada ancaq elə dərdimi danışam. Dərdim də deyir məndən danışma. Elə deyir məni dərd eləyən sən olmuşsan. Məni dərd kimi dərd eləyən elə sən özün olmuşsan. İstəyirəm harada özümdən danışam. Özüm də özümə deyir ki sən qudurmuşsan məndən danışma. Yerişi bitirmişəm, ayaqlarım sözümə baxmır. Deyir ki, olsan, gözlərin baxmır. Mən niyə baxmalıyam, bunda ayaqlarım deyir. Qaddaşımdakı şişmiş telefon bateriyası kimi. Ərə hər gün arxasına elə bir adaptor taxıb saxlayasan. Görün, iş nə yerdədir ki, dünən qarşıma qonşum, axsaqqalım, arduş işi kəsib. Deyir, Paşik, sən niyə belə elədin? Deyirəm, neynədim? Deyir, neynəmədin ki? Deyirəm, mən neynədim dənə? Deyir, düzdür, hər şey elədim, bir dənə özə hörmət eləmədim. İndi görün mən nə vəziyyətdəyim.